Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ARB'de yayımlanan Elgizlə izlə verilişində gərgin anlar yaşanıb. Sfera Az Milli Az'a istinadən xəbər verir ki, canlı efirin qonağı olan müğənni Nuşabə Musayeva proqramın eksperti Anar Vəziroğlunun hədəfi olub. Sənətçi ona ünvanlanan suala cavab verən zaman ekspertin etirazı ilə qarşılaşıb. Qarmaqala düşən müğənni ilə Vəziroğlu söz savaşına çıxıblar. Həmin gərgin anları təqdim edirik.